Netflix-də yayımlanan və Həmas-İsrail qarşı durmasından bəhs edən Fauda serialında baş verənlər real hadisələr əsasında səhnələşdirilib. Türkiyə mediası xəbər verir ki, ekran işində rol alan aktyor İdan Amedi hazırda könüllü olaraq İsrail ordusuna qatılaraq Həmasa qarşı döyüşür. O, serialda İsraildən olan kəşfiyyatçı obrazını canlandırıb. WhatsApp-ıma daxil olanda nə qədər mesaj gördüm. Hamınıza bildirmək istəyirəm ki, səhhətim yaxşıdır, əhvalınızı yüksək tutun. Biz qazanacağıq, ailələrimiz və uşaqlarımızı qorumaq üçün buradayıq, deyə Kürd əsilli aktyor bildirib. Qeyd edək ki, oktyabrın 7-sində Həmas yaraqlıları Qəzza zolağından İsrail ərazisinə hücum edib. Rəsmi Təl-Əviv isə bunun cavabında antiterror əməliyyatına başlayıb.